İlahi sənad verirəm izzətüvə, cəlalüvə, kərəmüvə, rəhmətüvə, mərhəmətüvə, məhəbbətüvə. İlahi sənad verirəm bu gecənin hürmətinə. Haqqı Fatimə, ya Rəbbəl aləmin, bu əllər ki, sənin dərgahına qaldırmışıq, ilk əvvəl duamız İmam Zaman əleyhissalamın zühurunu təcil elə. İlahi, o ağanın zühurunda iştirak eləməyi bizlərə nəsib elə. O şəxsiyyətin ziyarətini bizlərə nəsib elə. O şəxsiyyətin şəfaətin bizlərə nəsib elə. İlahi, bi haqqı Fatimə, qəlbimizdə olan duaları bizlərdən qəbul elə. Qəlbimizdə olan gecə-gündüz gizli duaları bizlərdən qəbul elə. İlahi, bizi Hüseynindən və Quranından ayrı salma. İlahi, nəslimizdə Əhl-i Beyt İmam Hüseyin düşməni qərar vermə. İlahi, Quran-ı Kərimi tilavət eləməyi bizlərə nəsib elə. İlahi, bi haqqı Fatimə, o kəslər ki, bizə xəbər göndərib dua istəyib, o qardaş bacılarımın dualarını qəbul elə. İlahi, ekran qarşısında əyləşənlərin hacəti nədirsə, onlardan qəbul elə. Xəstələrimizə tezliklə şifayı acil inayət elə. Övladı olmayanlara övlad nəsib elə. Subaylarımıza gözəl ailə nəsib elə. Ailə müşkül olanların müşküllərin tezliklə həll elə. Borcu olanların borcların verməkdə onlara yardımcı ol. Evsiz qardaşlarımıza ev nəsib elə. İşsiz qardaşlarımıza iş nəsib elə. İlahi, yaşlılarımızı Həbib-i Məzahirlə məhşur elə. Cavanlarımızı Əli Əkbərlə məhşur elə. Oğul övladlarımızı Əli Əsxərlə məhşur elə. Qız övladlarımızı xanım Rüqəyyə ilə məhşur elə. Xanımları xanım Zəhra, xanım Zeynəblə məhşur elə. İlahi, namaz qılmayan qardaş bacılarıma namaz qılmağı nəsib elə. Hicaba riayət edəməyən ana bacılarımıza hicaba riayət eləməyi nəsib elə. İlahi, bi haqqı Fatimə, bu hacətlərimizi dilimizə gətirdi. Sənad verirəm izzət və cəlalıva. Sən ki, bir nəfərin duasını qəbul etsin, hamının duasını qəbul edərsən, sən kərimsən. İlahi, bizim də o dualarımızı qəbul olunan duaların içində qəbul elə.